Hoş gördük. Bir həftədir ki, səbirsizliklə qurbani dastanının ötən həftədən dayandığı yeri gözləyirik ki, bu yeri, bu məqamı bir daha bismillah eləyib ustad aşığımız Arif Əsgərov təqdim eləsin. Balabancımız da onun yanında dayanıb Ələkbər Ələkbərov birlikdə dastanı sona doğru daşısınlar. Əlbəttə, dastan indiyə qədər gəldiyi bütün mənalarda özünə məxsus ləngərli bir dastandır, unudulmaz bir dastandır. Həqiqətən oradakı şeirlər özünün poetik gücünlə, epik mənzərə də özünün nəhatə dairəsində çox təkrarsızdır. Ustadımız da həqiqətən böyük ustadlardan, məsələn, Məhərrəm Hacıyev kimi böyük ustadlardan, İmran Həsənov kimi böyük ustadlardan bu incəlikləri öyrənibdir və bugün bizlərə təqdim edir. Özü də böyük bir ustad olaraq ortadadır. Mən meydanı aşıqlarımıza verirəm, balabancımız da inşallah öz balaban dəstəyini göstərəcək. O yerdən, o məqamla gəlib çıxmışıq ki, qurbani Ziyad xanın qəsrinin yanındadır. Öz gözünün, könlünün istəyini çatdırmaq istəyir. Buyur aşıq. Bəli, Bənövşə şeirini qurbani ki, bu qızlara deyir. Şah Xuban yanındakı kənizi göndərir ki, az öyün yıxılmasın. Qaş, get Pəri xanıma xəbər ver. Kəniz getməkdə olsun, amma dedə qızlar, sinəmə bir neti bir üç qatar söz gəldi. Götürür burada görək. Mirzə Cəni havası ilə, nə deyir biz, nə deyir şad olasınız. Oxlanmışam kirpi dildən qaşınla Mən ölürəm onu Allah saxlasın Ayağlan qurban ayağlan Verəcək darım yer fərmanın qadan mən alın Yaralandım ürəyimin başından Yaradın yaralarım bağlasın Oxlanmışam kirpiyindən, qaşından, mən gedirəm, Allah onu saxlasın. Deyəndə deyir, bu kəniz başladı ağlamağa, amma qurbanı oxuya-oxuya belə baxırdı. Elə bil Pəri xanımın gəlişi ürəyində bir titrəmə əmələ gətirmişdi. Ürəyi titrə-titrə görə sözün ikinci bəndini nəcür deyir. Tabir dərdə dərman etməkdir Canan gəlib gözü nündən ötmədir Həsrət oldun belən əlin yara yetmədin Vəzir də mənim tək kamın almasın ayaman aman ayaman aman mən qadaqadın Naşı təbif dərdə dərman etmədi, canan gəlif göz önündən ötmədi. Həsrət öldüm, əlim yara yetmədi, vəzir də mənim təhkamın almasın. Çünki evində qaldığı şeyin kişi dedi oğul, xan yaxşı adamdır, çox yaxşı adamdır. Amma
onun bir qara vəziri var. O vəzir çox xeyxah adamdır. Nə xata gəlsəsən ondan gələr. Onun üçün vəzir deyir ki, bəri başdan. Vəzir də mənim təkkamını almasın. Görək sözün axırı bəndini nə cür deyir, biz nə deyir, şad olasınız. Səmağamı belə yetişər dağda Desələr necə oldu belə o beynəvada Mən al qeydim o qaralar bağlasın Ayanam, ay yer ceyranım, yer sərlanım Mən qadağalım Qurbanının dərdi həddən ziyada, çağırsam ağamı yetişər dada, desələr necə oldu o beynəbada, mən al qeydim o qaralar bağlasın. Belə gələndə Pəri xanım, qurbanı Pəri xanımı görəndə Allah nur yağallah. Elə bil 10 minlik tok vurdu bunları bir-birinə. Amma qurbanı belə baxanda, Gördü bir bülbül də bundan əyənə gəlib gülün üst başına hərlənir belə. Ona da fikir verirdi. Belə yaxına gələndə görək, Pəri xanıma, qurbanı, bir gəncə gülü havası ilə nə deyirik, şad olasınız. Mina gəddin zəbərcətdir, nə desən cana minnətdir. El keçib otaq xəlvətdir, gəlsən alam bu sən dilbər. İtirmişəm maralımı, bir sinəsi yaralımı, günüz səbri qərarımı, gecə yuxum kəsən dilbər. Özünə bəydi, yar həsrətin qəddim əydi. Nə dedim xətirin ədəydi? Bu mən dilbər, bu sən dilbər. Sözü deyib, aşıq məşıq görüşürlər. Pəri xanımın göz yaşları sökülür. Deyir, dedi ki, atam bilsə bizi öldürtdürər. Amma ayrılmamış, qurbanı dedi ki, az.
sinemə bir xanədə söz gəlir. Burada söz çoxdur. Çünki ahdədə yediyarla qurbanının dəyişməsi var. Bunağılda çox-çox sözlər var. Biz bunu biraz vaxta görə qısaldırıq. Yəni, söz bilənlərdən Məhərrəm müəllimlə də yax çox gözəl biri bizim alimimiz bilir ki, bunağıl uzundur, üzür istəyirəm. Yəni, sözləri biz qısa-qısa danışırıq. Burada geçməkdə olsun, vaxta görə bəzi sözləri demirəm. Sevgilisiyle görüşüp gitmekte olsun. Kurbanı elə iki günden bir gelip oranı kesirdi ki, görüm kız çıxır mı? İndiki kimi döyüldük, kimden haber gönderesin? Ama bir onun haber aparıp getiren Şah Qubanıdır. Gönciye, xana, haydi şükür demesen, bəs bir aşık gelip, Pəri xanı senin kızınla Bağdat söhbət eləyir. Xanın kulağına satmışdı. Xan da güdüşçü koymuşdu. Eşit kimden? Qurbanidən Süheyn kişi dedi olur, evində qaldığı kişi. Beləliklə sən öz məqsədini, aşığını yetə bilməzsən. Əmin eyniyim, gec elçi daşın üstündə otur. Ya səni öldürər, ya bir çara qılar. Qurbani kişinin sözünü eşidir. Aşıq dili yürək olar. Gəlir, Ziyad xanın elçi daşının üstündə oturur, təhcə. Xəbər gedir xana. Deməzsən, bir oğlan gəlib elçi daşının üstündə oturub. Xan qurbanını dəvət eləyir, çağırtdırır öz məqamına. Əl köksünə qoyub Ziyad xana salam verir. Oğul, kimsən, niyə oturmuşsan orada, nə üçün gəlmişsən? Xan baba, icazə versən sözlə deyərəm. Mən gördüm, bunun çiğnində aşıq da var, saz da var. Saz çiğninə salıb, oğul, bu il nə dərdin var deyə. Sazı çiğninə salıb görək. Burada Ziyad xana qurbanı nə deyir, biz nə deyirik, şad olasınız. Burada bir müxayə havası ilə götürür görək nə cür deyir. Köşlü yaylasına dayandı. Sizin dağdan qaral mağa gəyir. Şəmayı gözəl mən qadayın alır. Şölüm quşu dövr eyləyir bu dağda. Zəmbur mənəm baral mağa gəyir. Şəmala göz mənim qadayın qalır. Oğlum nə sər dedin? Amma qurbanı elə gözəl çalıb, elə gözəl oxuyurdu, elə müqəddəs dürt, ağzından dürt tökülürdü. İlham istəyirdi ki, buna qulaq açsın. Saray adamları, xanın sarayındakı adamlar yaxınlaşır. Qurbani deyir ki, ellər köşdü Şah baba, yaylasına dayandı. Sizin dağdan qar almağa gəlmişəm, könlüm quşu dövr eləyir bu dağda. Zəmbur mənəm, bar almağa gəlmişəm. Oğlum, əməlli de görüm nə deyirsən. Sevgilimin qaşı Kəbə küncüdür. Mən öləndə kimlər ona yönçüdür? Ağız süd dişdür, dahan incüdür. Sərraf mənəm, zər almağa gəlmişəm. Belə başına mən dönüm şahları. Səni gördü gözüm şəhmərəyim. Ahın ala gözü mənim qadayım. Alım alım ay sənəm mənim qadayım. Alım. A
də qurbanı deyir bunu. Bala bül, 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 bül. Sözün kütah. Müxtəsəri yaral, mağə gəl. Müşəmay sən ərmən qalayı. Başına döndüm şahların şahı, səni gördü gözüm, çəhmərəm ahı. Qurbanı deyir, budur sözün kütahı, müxtəsəri yer almağa gəlmişəm. Ay abala, Gəncə böyük yerdir. Kimi almağa gəlmişsən, könlünü tutan kimdir? Xan baba, icazə verdiyim kim üçün gəlmişəm. Amma qara vəzir də oturub, çuğul ölməyib, ölməyəcək. Deyir ki, Aşıq Ələsgər deyir ki, fırqu fəsad ondan qalxar müddəsin, ölüncə tərk etməz öz əməlini. Bu öz əməlin deydi bu çoğulluğunda, dişi görüm, nə pisliyə eləyirəm bu aşığı buradan çıxardan. Amma görək qurbanı, xana nə cür deyir ki, kim üçün gəlmişəm, biz nə deyirik, şad olun. Bəli, burada bir aşıq söyünü havası ilə. Bu Şəmkirli Aşıq Söyünün havası da Allah ona da rəhmət eləsin. Nə cür deyir, biz nə deyir, şad olun. Başına döndüm ey Gəncənin xanı, məsləbimdir tərin ey üçün gəlmişəm, aya gəlmişəm. Buyursan cəllədən ay, tökəllər qanı. Məsləbimdir pəri, üçün ey gəlmişəm, balam gəlmişəm, sənəm gəlmişəm. Oğlum, nə tər dedin, başına döndün, Gəncənin xanı, mətləbimdir, pəri üçün gəlmişəm. Buyursan cəllada tökəllər qanı, mətləbimdir, pəri üçün gəlmişəm. Vəzir istədi dillənə ki, bu nə danışır bu aşıq? Xan dedi, əli ilə bellədi ki, sakit dur. Nə çox Gəncədə pəri? Bəlkə bir ayrı adamın adını çəkir. Amma bu da xanın qulağına deyirdi ki, Əşi, buna danışır, sənin qızından danışır gəlib burada. Xan çox səbirli adam idi. Deyir, dedi ki, ay vəzir, sən sakit dur, görək nə deyir. Oğlum, daha nə tərdi? Xan baba, qulaq aç gör nə deyirəm. Böyüklərdə əta, kiçikdə xəta. Mərd it, odur ki, dediyin tuta. Şahlar şahı mənə ey, verifdir butam. Məsləbimdir fər, ey, üçün gəlmiş. Aman, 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 mən qadağam. Heç çatmadım Nazlıyarın köşkünə, Bələnmədim əmbərinə, müşkünə, Tərahüm eylə mən qərib miskinə, Mətləbimdir pəri üçün gəlmişəm. Ay, abala, əməlli danış görüm, Hardan gəlmişsən, nə üçün gəlmişsən? Pəri kimdir? Ay, baba, qulaq as deyim. Can ilə səri
axtardığım yardı şikarım fərim. Məsləbimdi pəri, üşləy gəlmiş, aya gəlmiş, aya gəlmiş, sənəm gəlmişəm. Qurbaniyəm, diriliyəm, mən diri, yolunda qoymuşam canı ləsəri. Axtardığım yardı, xan baba, şarım pəri, mətləbimdir pəri üçün gəlmişəm. Oğul, nə pəri? Qurbani xanın qarşısı, əşq atəşi başında, dedi, əşq ölsəm də deyim də. Xan baba, sizin qızınız pəri üçün gəlmişəm. Xan ağıllı adamıdır. Hər adam xan qoymazlar. O misal var, deyir ki, gədədən bəy olmaz, dəlidən darğa, xan ağıllı adamı qoyurlar. Amma həm də elə Ziyad xan deyilən nağıllara görə, sözlərə görə, danışılanlara görə çox yaxşı adam olub. Fikirləşdi ki, aşıqdır, bəlkə Allah vergisidir. Bir qızı da danışdırım, anasını da danışdırım. Görün, bu nə məsələdir? Vəzir dedi ki, şah qaxtayağa. Deyir, dedi, bu haqq aşıqdırsa, bu aşığın gözlərini bağlayaq. Mənim qızım, vəkilin qızı, vəzirin qızı. Bu saraydakı olan qızlar gəlsin bunun gözünün qabağından keçsin, gözü bağlı ol-ola. Öz nişanlısını tanısa bilək ki, bu haqq aşığıdır. Elə belə deyirlər, 7 qat qara parça ilə aşıq qurbanının gözünü bağlayırlar. Bir tərəfdə durur, buradan da bu qızlar gəlib qabağından bir-bir keçir. Aşıq, de görək gələn qızlar kimdir, öz yarını tanıyırsan mı? Burada bir Təbrizi havası ilə. Görək nə cür deyir, biz nə deyirik şad olun. Əcəb sevdiyə düşmüşəm, deyin bundan pəri gəlin, pərim gəlsin. Əcəl şərbatını içmişəm, deyin bundan pərim gəlsin. Qızlar bir-bir adlayırdı, dağların başı dumandı. Didəmin yaşı ümmandı, bu gələn şahı xubandı. Deyin bundan pərim gəlsin. Baxdılar ki, ilə hansı qız keçir, onun öz adı ilə deyil. Yolunda qoymuşam canı Şirpikləri tökür Qanım oğlan tökür Qanım oğlan tökür Qanı neydim tökür Qanı Bu gələndi şəhrabanı Pərim, belə hər rən görüm Gəlsin əvvəla pərim Gəlsin əvvəla pərim Gəlsin oğlan pərim Gəlsin Yolunda qoymuşam canı Kiprikləri tökür qanı Bu gələndir şəhrəbanı deyin bundan pərim gəlsin Şəhrəbanı da keçir Əyninə geyin qırmızı Yalaf kimi yanır üzü. Bu gələn vəzirin qızı. Deyin bundan pərim gəlsin. Pər axırda gəlirdi.
Görək qurbanı nə cür deyir. Balamançı, böyük üstad Aşıq Ələsgər deyir ki, Müşkünas xanıma deyir, az nə eləyin, qoca vaxtıma düşüb sən. Bəli, elə oldu nə? Mən ağlarım zarı, zarı. Bu zülümü götürməz, tarın abalamada. Perin, gelsin ey perin, gelsin abala perin, gelsin oğlan perin, gelsin. Ben ağlarım zarı zarı, bu zulümü götürmez tarı, bu gelendi, gelen kurbanı yarı, ecep gelsin perim gelsin. Baxdılar ki, bax, nə qədər bu sarayda adam vardı, gördülər ki, aşıq elə bir güzgü kimi görür bu işləri. Bunun gözünü açırlar, şah fikir eləyir ki, həm gözəl oğlan, həm aşıq, bir qızımı danışdırın, bəlkə qızımın könlü var. Nə olar kasıb olanda, vardan dövlətdən köməkli eləyərəm, bu fikir deydi, vəzir dedi ki, ola bilməz. Şah sağ olsun. Bu aşığı bana tavşır, özüm yola salacağım geçsin. Məclis sağlır. Qara vəzir aşığı aparıb şölə çıxardandan sonra deyir ki, bir də səni bu şəhərdə görməyim. Görsəm, məndən cimə boynunu vurdurduracağım. Qurbanı gəlir Hüseyin kişinin evinə. Kişi baxır ki, qurbanı gəlib, amma o qurbanı deyil, üzündəki... Üzünə baxdı, gördü, çox pərişandı. Oğlum, niyə pərişansan? Hal qəziyanı başdan əyağa danışdığım kimi Hüseyin kişiyə danışdı. Müdürük adamı Hüseyin kişi, dedi oğul. O vəzir çox adamların evini yıxıb. Sana da xəta yetirər. Get, şıx oğlu Şah Abbasın yanına gedə bilsən, dərdini ona söylə, dərdinə çara qılar. Deyirlər, o cənnət məkandır. O səni boş qaytarmaz, Bəlkə nişanlığı almaqda kömək eləsə, Şah Abbas eləyər. Buradan çıxıb, bir başı aşıqdır, yüylək olar. Həmən el yoluna, el kərvan yoluna düşüb qurbanı. Xudafirin körpüsündən adlayıb, İran torpağına keçir. Şah Abbasın günə bir mənzil, teyyi mənəzil. Orada uzaq-uzaq yollarla, burada müxtəsər dillərlə Şahın elçi daşının üstündə oturub. Şah Abbasın Sarayına bunun hüzuruna aparırlar. Oğlum kimsən, nə yaxşı gəlmirsən? Dedi, siz ədalətli şahsınız, şahım. Mən də bir qərib adamam, sizə şikayətim var. Ay oğul, kimdən şikayətin var? Burada söz çox uzundur. Deyir ki, bülbülüdüm, ayrı düşdüm gülümdən. Fələh vurdu, cida saldı elimdən. Qurbaniyəm, qara vəzir əlindən şıx oğluna şikayətə gəlmişəm. Üç məhz sözü deyəndə, Şah elə bil yuxudan ayılır, deyir ki, nə qara vəzir, nə şahım, qulaq as gör. Bir neçə qatar sözüm var, onları deyin, yəqin ki, məni anlayarsınız. Şah dedi, oğlum, dey, burada bir yanıq kərəmə abası ilə, görə şıx oğlu Şah Abbasa, qurbanı, dərdini necə söyləyir, biz nə cür deyirik, şad olasınız. Mürşüdü Kamilim, şıx oğlu şahım, bir ərzim var qulluğa şah mənim. Əzizcə başın üçü oxu yazğımı, Hagah agah ol halımdan gah bagah mənim, ey ölürəm, ey amandım.
yazı deyip başın uçu oku yazgımı. Agah ol halımdan gah bagah beni. Dağda ne var, el köşlü dağda ne var. Amezmin hayallı könlüm leylisiz dağda ne var. Şah Abbas aşığa elə qulaq asırdı. Elə şahın da bir xoş vaxtına düşmüşdü. Elə bəlkə də bir həmdam axtarırdı ki, ondan söhbət eləsin, qurbanı bu yerdə gəlmişdi. Oğlum nətər dedin? Mürşüdü Kamiləm, şıx oğlu şahım. Bir ərzim var qulluğuna şah mənim. Əziz başım üçü oxu yazğımı, məhsuf şəklində də yazmışdı bunu. Agah ol halımdan, gahbagah mənim. Oğlum əməlli de görüm, şah baba yığılıbam bir araya gəldilər. Şirin canım eşq oduna saldılar, döydülər, söydülər, yarım aldılar, billah axıttılar gözyaşım billah mənim. Oğlum əməlli de görüm, nə deyirsən? Dərin dəryalar boyladı, xançarar var, qarabarın çeylədi. Oğlu ölmüş vəzir ey, qəzən eylədi. Ədə gezməz ey, damağımdan qudu ah məni. Kölgəsinə. Kölge döşey kölgesine, şerefle kal sığınma namerdin kölgesine neyni. Şahım derin derin deryalara daldılar, derin derin deryaları boyladı, xençar alıp Qarabağrın teyledi. Oğlu ölmüş vəzir qəza eylədi. Getməz damağımdan dudu ah mənim. Talib olan dərsin alar pirindən. Qəvvəs olan dür axtarar dərindən. Şahım gözü yaşlı keçdim xudafərindən. Yüküm oldu qəmi hicran ah mənim. Oğlum yaxşı deyirsən qulaq as görüm daha daha nə var. Oxşur yenə gəldi yaz, qurbanının canı yolunda niyaz. Sərbəy sədağadı üzüm pəyəndaz, bundan qeyri yoxdur bir məsah mənim. Mən aşıq ey təhlədənəm, tək evliq ey təhlədənəm, arası var ey sərlaniyam, sonalar təhlədənəm. Bülbüllər oxşur, budur gəldi yaz, qurbaninin canı yolunda niyaz. Şahım, sərim sədağadır, üzüm pəyandaz. Bundan qeyri yoxdur bir mətah mənim. Heç nəyim yoxdur. Oğlum, yaxın gəl. Yanında tutdurub. Şah buna çörək yedirdirib dillə dedi, dərdini dillə dedi görüm. Dillə agah elədi ki, mənə buta verilib. Getdim qara vəzir. Şah yaxşı adamdır, amma vəzir.
Məni hədələdi ki, bu şəhərdən getməsən səni öldürürəm. Sizə şikayətə gəlmişəm. Onun üçün cənnət məkan Şah Abbasa deyiblər, Allah rəhmət eləsin ona. Oğlum, gecə qal sarayda, sabah səni yola salacağım. Şahım, hara yola salasın? Ay oğul, səbr elə, səni sevgilinin yanına yola salacağım. Gecə qalırlar, sabahla qoşun başçısını Şah Abbas çağırtırır. Deyir özünlə bir azca da qoşun götür. Amma kəcavə də götür. Möhürlü Ziyad xana bir məktub yazır ki, naməni oxuyan kimi Pər xanımı verərsən bu aşağı, bu haqq qaşığıdır. Üstünə pesat vurur. Nağıl dili yürək olar. Bu adamlarla, bu bir neçə çağatlı ilə bir neçə günə bunlar Gəncə şəhərinə gəlir. Eşit kimdən? Bu qara vəzirdən. Qara vəzir hardansa xəbər tutur ki, Ön yıxılmasın, Şıx oğlu Şah Abbasın adamları ilə aşıq gəlir. Gəldi xanın yanına. Dedi, Yas xan, mənim bir təklifim var. Təklifim nədir? Dedi, bir hilə işlədək burada. Nə hiləsi işlədək? Dedi, şəhəri qara bəzətdirəcəm, elan vuracağım ki, Ziyad xanın qızı Pər xanın vəfat eləyir. Bu qoşun da gəlib Gəncənin yaqın ki, ayağından qayıdı çıxıb gedər. Bu fikirlə şəhəri qara bəzətdirmişdilər. Qoşun Gəncə yeriyəndə gördülər ki, hər tərəfdən qaralar asılıb. Bir adamla xəbər aldılar. Ə, dərdin alım, bu şəhər niyə qara geyinib? Deyir, dedi ki, ay əmi, Gəncənin xanı Ziyad xanın qızı Pər xanın vəfat eləyib, 13 şəhər qara geyinib. Qurbanı haqq qaşığıydı. Qoşun başçısına dedi ki, Mən inanmıram. Dedi, aşıq, bə, görmüsən şəhər hamısı qara geyinib. Dedək ki, gedək qəbristanlığa, onun qəbrinin üstündə bir neçə deyilə sözüm var, onu deyim, gedək. Gəlirlər, həmən ki, Pəri xanıma qəbir hazırlamışmışdılar bu qəbrin üstündə. Burada qurbanı bir Osmanlı divanisi ilə bu gələn İrandan gələn qoşunun yanında bir söz oxuyur. Nə deyir, biz nə deyir, şad olasınız. Amma Gəncənin xanı Ziyad xana da xəbər gedib, xan da vəzirin, vəkilin götürüb pulları qarşılamağa gəlsin. Gələndə deyirlər, əkşi, oğullar qəbir sandıqdadır. Ziyad xan da bura gəlmək sağ olsun, görək qurban edir. Şidim mürşüdümə dərdimə dərman qıla Mən nə bilim, mən gəlincə xak ilə yəksan ola Ey fələk, səndən əlləşməyə bir belə meydan ola Tut əlin fürsət sənin lütflə leysan ola Getmiş idim mürşüdümə dərdimə dərman qıla Mən nə bilim, mən gəlincə xak ilə yeksan ola. Ey pərim, zülflərinin kölgəsində bir qədər yatmaq gərək, tabutun sərv ağacı, kəfənin yarpaq gərək, tez yuyun, tez götürün, mənzilə çatmaq gərək. Abərlahi, necə qıydın bir belə cavan öləl? Çönlü hörəmmirsə, xıbran eyləmə Bir gülü ki, dənəmmirsə, zərif xəndan eyləmə Ey, haqdaladan səda gəldi, qurbanı qəm eyləmə
Yazı yazan bela yazıp şoklara nişan ola. Aman aman ayın. Yazı yazan bela yazıp şoklara nişan ola. Bir çöllü hörenmirsen yıkıt viran eyleme. Bir gülü ki derenmirsen derif xendan eyleme. Haxtaladan seda geldi kurbanı gəm eyleme. Yazı yazan belə yazıb şoklara nişan ola. Dedi aşık sözün var mı? Dedi sözüm var. Onasa Ziyad Xan da geldi satırdı. Dedi sözüm var. Nedir sözün? Dedi mən sizden temennem budur ki bu qəbri açın. Din adamı çağırdılar. Axund çağırdı Ziyad Xan. Qəbri açdılar. Açanda gördüler ki bir keçini kəsib, kəfənliyib, bastırıblar bu qəbrə. Şəhərdə qara bəzətdiriblər. Vəzirin hiləsi üzə çıxdı. Qoşun sərgərdəsi də gördü. O saatı deyir xanın yaxınına gəldi. Əli ilə belə şahın fərmanını kağızını uzatdı buna. Aldı baxdı ki Şah Abbas, Şıx oğlu Şah Abbas yazır. Ki bu haqq qaşığıdır. Hələ bunun buradakı hiləsindən şahın xəbəri yox idi. Xan dedi ama Ziyad Xana dedi. Qurbanı dedi ki, bu vəzirə bir deyilə sözüm də var. Bu qoşun başçılığından xahiş elədi. Nə sözün var? Vəzir, sana qarğıyıram, haq diləyin yetirməsin. Göydən min bir bəla gəlsə, birin səndən ötürməz. Evində düşəsən naçaq, sağ gözünə başsın bıçaq, oğul uşaq düşsün qaçaq, istədiyin gətirməsin. Oturmuşsan ağ otaqda, qan qusasan laxta laxta, səni görüm ölən vaxta dilin kəlmə gətirməsin. Qurbanı qaldı burada, çağır xudan yesin dada, meydin qalsın arada el yıxılıb götürməsin. Bu söz də burada deyir, xan kəcavə düzəltdirir, böyük bir qəflə qatırla qızı Pəri xanımı kəcaviyə mindirib, Şah Abbasın əmri ilə Allah ona rəhmət eləsin. Pərini qurbaniyə verirlər. Bir xeyli də Ziyad Xan yaxşı kişiydi. Yol xaçlığı verir ki, onsuz da bəyəxtan da fikri vəzir qoymurdu. Elə qızı qurbaniyə verməkdi. Bu qoşunla yola salır, deyir oğlum. Yetərincə axça, pul, qızıl vermişəm. Gedərsiniz mənim qızıma dirli kəndində bir yaxşı toy eləyərsiniz. Toy başlayır, gəlinlər, toy başlayır. Naxçıvandan, Urmiya dağdan, Qaradağdan, Təbrizdən, İsfahandan, bütün eldən, obadan, Sulduz elindən bu toy aşığın toyuna ürək istəyib təhlifsiz gələn kişilər vardı ki, gedək qurbanının toyuna. Toya gələndə bir sulduzu havası ilə gördək qurbanı burada öz soyunda, öz dərdinə münasib nə oxuyur, biz nə deyir şad olasınız. Alçaq dağdan duman qalxar, dağı dolana dolana, göy üzünü alar bulut mahı dolana dolana. Kim ağa, kim nökər, nökər olan cəfa çəkər, aya bülbül ağlar, qan yaş dökər bağı dolana dolana. Pəri ürbəndini atdı,
Qurbanı mətləbə yetdi. Növbət gəldi mənə çatdı saqid olana dolana. Deyirlər ki, hər toyun bir sonluq olan kimi bir neçə gün toy davam eləyir. Bu toyunda sonluğu çatır. Bir üstad aşıq gəlir bu toya bir duvaq qappa deyir. Attı Muhammed, yan orta Muhammed havası ilə. Görək nə cür deyir biz, nə deyir işad olun. Sana ne eylemiştim, çektin beni ala felek. Aklımı başımdan aldın, mühtacam kemala felek. Gece kimi sızıldarım, çektirirsen ala felek. Çektirirsen ala felek. Bekara şair Məhəmməd, başına gəttin nə xata. İki danası var idi, müştəri tapmadı sata. Birini payız öldürdün, birin yazda saldın ota. Xain qarnın heç doymasın, haçalı çabala fələk. Haçalı çabala fələk. Usta, çox sağ ol, var olasan. Həqiqətən iki həftə ərzində çox mükəmməl bir gedişatla, yəni dastançı gedişatınla Aşıq Arif və Balabancı qardaşımız Ələkbərlə birlikdə bu dastanı təqdim elədi. Və gördük ki, doğrudan böyük bir zaman içərisində, yəni qərinələr boyu bizə doğru gələn bu dastanın içində çox böyük bir enerji var. Bir tərəfdən tarix içindən gələn epik enerji ki, bu epik enerjinin içərisində bir aşıq məşuq uğrunda hansı mübarizəni aparır, başına nə müsibətlər gəlir və son olaraq haqqa, ədalətə güvənərək öz mətləbinə yetişmiş olur. İkinci bir tərəfdən də haqq aşıqlığının rəmzi, məcazi anlamı, ona badə, buta verilməsindən başlamış ta mətləbinə yetməsinə qədər bütün mərhələlər boyu, yəni başdakı o buta mərhələsindən sonra yol, səfər çətinlikləri, imtihanlar və son olaraq öz istəyinə yetməsinə doğru gedən o təsəvvüfü gedişat da bu mətnin içərisinə yerləşmiş oldu. Mən aşığımıza həqiqətən çox təşəkkür edirəm ki, böyük ustadlardan, qoy onun ustadı Aşıq Məhərrəm Hacıyev ruhu şad olsun, o öyrəndiyi ənənəni, dastançılıq ənənəsini təqdim etdi və mən ən müxtəlif havalar içərisində gəzişmələr gördüm və Balabancımız da çox yaxşı şəkildə o melodik imkanları gerçəkləşdirdi, yəni saz və balaban uzlaşması da çox yerində gedirdi. Bununla belə mən çox istəyərəm ki, yeni nəsil aşıqlar bu tipli dastanları öyrənsinlər. Necə ki, qarşımızda belə gözəl ustadlar var, onların sinəsində bu dastan yatırı var, onu mənimsəsinlər və gələcəyə daşınsınlar. İnşallah zaman içərisində Azərbaycan Aşıqlar Birliyi özünün bir layihəsi olaraq biz ustad aşığın ifasından biz çalışacağıq təqribən bir bəlkə də 20-30 dastanı yazıya alaq və qızıl fondda onun saxlanmasına nail olaq. İnşallah bu işi gerçəkləşdirmək mümkün olacaq. Amma yaxın gələcəkdə Aşıq Arif də Balabancı qardaşımız Ələkbər də mənə söz veriblər ki, Xəstə Qasım dastanını, yəni Xəstə Qasım bilirsiniz ki, bu aşıqlıq ənənəsində üçüncü belə pillədədir, vəkil statusundadır. Padişahı, yəni aşıqlığın padişahını danışdıq Abbas Farqanlını. Bugün vəzirin məqamı idi, qarşıdan vəkilin məqamı gələcək. İnşallah yaxın həftələr və aylar içərisində Abbas Gülgəzdən, Qurbanidən sonra Xəstə Qasım dastanını da aşıqlarımız bizə təqdim eləyəcək. Biz sizin yolunuzu gözləyirik, siz də sazınızla, sözünüzlə tamaşaçılarımıza qonaq gəlməyə hazır olun. Mən təşəkkür edirəm hər ikinizə dərindən. Qoy Allah sizə can sağlığı versin və böyük ustadların da üzü Dədə Qorquddan indiyə qədər olun. Bütün ustadların ruhu rahat olsun ki, bu sənəti sizi kimi qeyrətlə yaşadan adamlar var. Hörmətli tamaşaçılar, bugün
Qurbani dastanını iki həftədir ki, sizinlə birlikdə izləyirik və bu gedişat onu göstərir ki, böyük ustadların yolunu elə dəyərli ustadlar daşımalıdır və Aşıq Arif də Balabancı Ələkbə qardaşımız da ona layiq idi. İnşallah yenidən xoş və gözəl günlərdə, dastanlı günlərdə görüşmək arzusundan sağ olun, sağlıqla qalın.